azacıq əvvəlindən açıqlama verim Səhər xanım. Yenə damla biz mahnını bəli, mahnını mən YouTube portalında təsadüfən qabağıma çıxdı. Ümumiyyətlə öncədən bir tanışlığınız var idi ya. Mahnını tanıdım, gördüm. Və Şamilə dedim ki, prodüserimə, Şamil bu oğlan kimdir? Mən fikirləşmirdim ki, bu Rusiyada yaşayır. Amma sən çox gedib gələnsən, oraları necə belə tanımırdın, bilmirdin. Qarşıma çıxmayıb, yəni görməmişəm. Görməmişsin. Hə, mən dedim ki, bu oğlan kimdir, mən bu mahnını ifa eləmək istəyirəm. Tapaq bu oğlandan mahnını alaq. İnanın Allaha, bir ay telefonda dedi ki, gah telefonu açdı, yo, mən o mənim mahnımdır, mən o mahnını yeni təqdim eləmişəm, mən o mahnını satmaq fikrim yoxdur. Ümumiyyətlə, mahnımı satmıram, mahnılarım mənim üçün çox qiymətlidir. Biz dedi, yaxşı satmırsan, onu da ver, oxuyaq. Bir dəfə hə dedi, bir dəfə yox dedi. Bilmirəm, biz bir orta məxrəcə gələ bilmədi əslində. Yəni, belə anlaşılmaz bir cavab, hə, yox arasında. Sonra da biz Moskvaya gələcəkdik və mən ona dedim ki, Nuri, biz ora gələcək, mənim orada məclislərim, tədbirlərim var. Ora gələndə tam ətraflı biz oturaq görüşək. Biz ora getdik, yeni telefonlarımıza çıxmadılar və mənə mesaj yazdıq ki, biz mahnını aranjmana verdik. Artıq yəni bir hə deyim, bir yox bir şey deyim mənə. Gördüm, onlardan səh çıxmır, dedim ki, məndən getdi. Mahnını mən oxuyacam yəni. Oğlan evində toydu, qız evinin xəbəri yoxdur. O da Nuriyyənin çox pisinə gəlmişdi ki, yəni mahnı mən mahnımdır, bu mənim hüquqlarımdır, məhkəməyə vermək istirdi məni. Və fikrindən daşındı mı? Sən demə, sən demə, bunu müğənnilər qızışdırıb, bu yaxşı uşaq dəsində. Yax, tərifləmə ki, indi burada vəziyyət yaxşı olsun, dayan görək, o yaxşı uşağın hələ deyəcək sözləri var. İmkan verək, o desin görək. Yox, sözün açıqı. Damar dedikləri əqiqətdir mi, bir ondan başlayaq. Mahnım çıxdı, bir həftədən sonra məni Şamil tapdı, Şamil mənlə danışdı, söhbət elədi. Düz bir həftədən sonra. Nə gördü üçün? İnşallah görəcək, Allahın köməkliyi. İnşallah. Gördü, danışdı, dedi, pul da təklif edirlər, deyirlər Allah. Biləmə görə 3000 manat pul təklif olubdur sənə. Pul da təklif olubdur, 3000 manat pul vermək istərdim. Mən dedim, pula ehtiyacım yoxdur, Allah razı olsun, istəmirəm. Mənim ilk mahnımdır, ilk ifamdır, bir dəfə oxumuşam, onu mən nətər sada bilərəm. Birinci mahnı satmadır, hə? Birinci mahnımdır. Ay, bacı, birinci mahnısıdır yazıq, nətər satmadır. Yoxsa 4 ay? Yox, bir ayda Şamil mənlə zəng eləyirdi, zəng eləyirdi, sat, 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 Şamilin keyfinə düşəndə zəng eləyirdi, Burad, satlana sən zansat. Düz 2 həftədən sonra ifa etmişsiniz Damla xanım. Yox, yox, yox. Yox, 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 4 ay keçdi üstündə, 3 ay. Mahnının üstündən 4 ay keçdi, mən elə insafsızlıq eləmək. Hə, 4 ay keçib. Bəli, bəli. Amma bizdə o məlumatı görür 2 həftədən sonra deyirlər oxuyub. Yox, yox, mən klipi 2 aya hazırlanıb mahnının. Şamil dedi, yaxşı, onu eləmirsənsə bizə mahnı yaz. Dedim, mən mahnı yazmıram, özüm oxuyuram. Dedim, yaxşı. Nə deyirik, nə deyirdi, inanırsınız Vüsalə xanım, nə deyirdi? Deyirdi ki, yox, satmıram. Deyir ki, bizə mahnı yaz, yazmıram. Mənə dedilər, mənim də işim var idi, buraya işimə, efirlərə də gəlmişəm, bundan qalxıda efirlərə də çıxmışdım. Mənə dedilər ki, gəl, duetdən bir şey fikirləşək. Mən də gəl. Ortada. Hə, sən gəldin duet üçün, duetdən də danışmadılar. Dedim ki, sən mənə mahnılar yaz, mən mahnıları alıram. Alladıb gətirmişsiniz ki, gəl duet oxuyaq, mahnını alasınız, ay səni. Hə, indi ardında. Orada da danışdıq, bir tərəfdən gəldilər, kin tərəfdən gəldilər, mənə Akuçoviç elədilər, özür istəyirəm, Akuçoviç rus dilindədir. Mitrislava, yəni bu qoruqdan rus müziki. Əhatə aldım. Prestici minə. Mühacirəyə aldılar, hə. Çox çətin danışır, Azərbaycan dilində. Maşallah, yaxşı danışır. Nə qədər bilirsən, danış bilmədiklərini kömək eləyəcək. Allah razı olsun, sağ olun. İTOK-da da duet də alınmadı. Hə, yox da bilmədik, bir-birimizə cavab edəmədik. Birinci mahnımızda gözüm qorxu, dedim, mən buna duet oxusam, bay bay. Qırıq düşəsək. Duetə görə gəlmişəm, duetə danışaq, İTOK-da duetə danışmadıq. Bəs özünüz niyə demədiniz ki, siz məni bura duet üçün çağırmışsınız, dueti təklif etmişsiniz? Demişdi, İTOK-da çayın üstündən keçdi, getdi. Çay içdik, duet söhbəti qaçdı aradan. Mən də qayıtdım Moskvaya. Mən orada da yox dedim, olmaz. Qayıtdım Moskvaya, mənə də başladılar zəng eləməyə. Mən də təxminən 1-2 dənə zəng eşitdim, onu da götürmədim. Şamilə cavabımı vermişdim ki, mahnıyı vermirəm. Sonra da tanış vaxtlarıma çatdırdılar ki, sən mahnını Damla xanım oxuyub. Bəs deyir axı Damla, biz yazdıq ki, biz mahnını aranjmana verdik. Aranjmana verdik. İnanmayıb da, ciddiyə almayıb. Düşünüb ki, indi biz söz deyirik də. Damla da dediyin eləyəndir. Mən onu görmədim, sözünü açıqım. Mən o mesajı görmədim. Yalan da deyəmmərəm ki, yazıbdır, yazmayıbdır. Onun üçün mən
bloka zad atmışdım bunları. Onu istəyirəm ki məndən uzaq olun. Hətta. Məndən uzaq olun. Mən satmıram. Yeməyə mahnım almaq istəyirsiniz ki. Pula da ehtiyacım yoxdur mənim. Sonra xəbər çatdılar ki mahnıyı çıxardıblar. Mən də tərs, iki qoçun başı bir qasanda qaldı. Mən də amma olsun Allah'a görən kimi biletimi sırazı aldım Moskvadan. Videonu da yazdım. Videonu yayın ki görərsiniz. Gəlirəm. Bakıya bu nə məsələdir? Amma məhkəmə söhbəti var idi. Məhkəmə var idi. Mən əslində məhkəmə ilə silmək istəyirdim. Onun üçün bəzi yerli arıncımanı zadə dəyişmişdilər bunlar. Biraz çətin gəlirdi. Məhkəmə hüquqları məsələ. Sağ Allah razı olsun. Mənim PR direktorum, mənim YouTuberim, Nadir Kərimova. Hər şeydə maç köməkliyi ilə irdi. Allah ondan razı olsun. Sağ olun. Sonra da bu məsələ biraz hamıya çatdı, şişdi, hamı bildi. Mənlə sifəzə çıxmağa başladılar. Əlaqə yaratmağa başladılar. Sənət adamları, hə? Sənət adamları. Söz adlarını çəkmək istəmirəm, prosto bilsinlər. Niyə bax çəkmək istəmirsən? Nə keçəcəyim var? Bax, Azərbaycanın məşhur bir simasına, tanınan, sevilən bir müğənnisinə mahnını satmırsan, sözünü rahatlıqla deyirsən. Təsəvvür eləyin, məşhur müğənnini zəng edir ki, belə şey yoxdur. Deyir ki, pul da verirəm, vermirsən. Nə bilim, bir yerdə də işləyək işləmirsən, mahnı da yazmırsan. Amma kimsə ara qarışdıranların adını çəkmirsən. Niyə? Bir də görək, kim idi sənə zəng eləyən? Zəng eləmişdilər. Sonra da mən araşdırdım, öyrəndim. Bunların arasında nəsə bir məsələlər var idi. Mən inanmadım ki, kömək eləməyə görə mənə zəng eləyiblər. Bilmirəm nə var arasında, danışmaq istəmirəm. Danışmaq istəmirəm, dallarının enişində demək istəmirəm. Prosto demək, bəzi müğənnilərimiz var, zəng elədilər, dedik, sağ kömək eləyək, Damla oxuduğu mahnıyı YouTube-dan silək, YouTube-u vuraq. Aha, yəni Damlanın YouTube-undan həmin mahnı silinsin, kömək edirik sənə. Həmin mahnım silinsin. Mən də belə fikirləşdim, oturdum, Damla hanımın nə boyda düşmanı var ki, hamı gəlib mənə çıxır. Mən də görəyim, mahnını bağışlayır sənə. Cəsdən prinsipə düşdüm ki, xanımdır, yaxşı, havallığımı verirəm oxusun, indi bu mahnıyı silməyəcəm. İstəmirəm ki, kiməsə görə mən o mahnıyı sildirəm. Halal olsun sizə. Kiməsə PR-ını verirəm, istəmirəm onu eləmək. Bravo! Sizə halal olsun. İnanın ki, birə beş hörmətim artdı. Belə insanlar o qədər dəyərli ki, o ayağının altını... Aralarında müğənni də olub, aralarında menicör də olub, aralarında mən bilirəm, sonra-sonra mənə xəbər gəl. Hətta elə həmkarlarım deyiblər ki, gəl o mahnını sildirək, Allaha and olsun deyirəm, onların barmağına daş dəysə mən qaçaram ki, yəni sizə heç nə olmasın, yəni Allah da şahiddir ki, yəni mənim ürəyimi, qəlbimi Allah görür. Mənə bəllidir o ürək. Yəni amma mən o insanların pis gününü istəmərəm. Nəyi bilmək istəyərdim? Yəni ad açıqlanmırsan, indi irəliyən dəqiqələrdə mən bir Nuriyel özüm söhbət eləyim, yəqin ki, bir ucundan, qulağından bir məlumat alacaq. Amma bir burasını deyək, çünki növbəti ifanızı dinləyəcəyik. Xanım idi? Bu işə can atan yoxsa bəy? Xanım da var idi, bəy də var idi. Ən çoxu, ən çoxu. YouTube şirkətləri də var idi. Blogerlər də var idi, çox adam var idi. İndi asıb bilirəm ki, bir xanımdan... Yanaşma tərzinə baxam, Salih xanım. Biz sizə kömək eləmək istəyirik. Gəlin Damla xanım. Əslində çox gözəl kömək ediblər. Damla, bax nə gözəl kömək etdilər. Deyirək, pis olmasa yaxşının qədrini bilməzsə. Gör nə gözəl kömək bilər. Və Nuriyo, bir xanım var dedi, yarımçıq qaldı. İmkan verir, bir xanım öyrənim. Qız sən üçün iş görəm burada. Mən yalan danışmıram. Mənim Instagramda da yazılarım var, səsləri də var, hər şey var. O yazılar varmı sizə? Hər şey var. Da-da-da-dam, gəldi əsas məqama. Mən danışdığım müddət ərzində Nuriyo nəsə telefonda baxırdı yazışmalara filan. Mən əminəm ki, bu məqamda ona mesaj gəldi. Etmə amandı, yandırma. Əslində xanım olmağına görə mən adını çəkmirəm də. Düzgün çıxmaz ki, mən o adı indi çəkəm. Əslində mən də istəmirəm artıq. Düzdür. Məncə də, ehtiyac yoxdur. İntası hamısı tanıyırsınız da, nə deyim? Ehtiyac yoxdur məncə də, yəni. Ehtiyacı yoxdur. Hər insan həyatda səhv edə bilər. Yenə də bunu səhv qəbul edirsən, yoxsa düşmənçilikdir artıq burdamla? Onun həyata baxışıdır, ya o elə düşünür, elə görür, onun da həyatı qavrama tərzi odur. Edərdim mi kim üçün sən? Yəni ki, o insanlar pislik etməkdən zövq alırlar. Edərdim mi sən kim üçün? Allah şahidimdir ki, etməmişəm və etmərəm də. Gözümün ağı qarası olsun və ən sevmədiyim və negativ enerji aldığım bir insan olsun. Vallahi də, billahi də, yəni ayağını belə tapdalamaram. Çünki 100% kiməsə etdiyin pislik
fırlanıp ərlənib sənə qayıdacaq. Mən karmaya inanıram və hər şey qalsın bir kənara. İnsan nə qədər pislik edirsə, vallah, billah onun cəzasını çəkir. Bəli, cəzasını. Mütləq çəkir. Yəni mən də bundan sonra 10 il ömrüm var, 15 il ömrüm var, 20 il ömrüm var. Kiminsə qarğışınla niyə ömrümü çürütməliyəm? Kiminsə ahınla niyə həyatımı məhv eləməliyəm? Nə heç kimə pislik eləmirəm, bacardığım qədər də. Etdiyim yaxşılığı da səssiz edirəm, qışqıraraq, əlimə bayraq alaraq yox. Və sakit kənara çəkilib huzurlu həyatımı yaşayıram. Vüsailə niyə mənə salam vermədi? Nuriyo niyə mənim yanımdan keçdi, ad günümü təbrik eləmədi? Nə bilim, Vəli niyə oradan keçdi, mənə xoş yüz göstərmədi? Əli niyə buradan yanımdan belə keçdi? Mən Allah haqqı, yəni o xırda detalları, yəni gözümün ucu ilə də belə hiss eləmirəm. Çünki insanın yaşamağa gücü qalmaz yəni, bu qədər xırdaçılığa getsə. Və o xırdaçılıqlarla da həyatını sürən insanlara yazığım gəlir. Vallah etməyin, eləməyin. Çünki bu gün bitdi 24 saat. Bir də təzənin o 24 saat yenidən qayıdıb sənə o şans verilmir. Mənim nəyimə lazımdır ki, kiminsə nifrətini, aqressiyasını burada saxlayım, çürüdüm, çürüdüm, böyüdüm, küsüm, kin saxlayım, böyüdüm, böyüdüm. Sıxım saxlayım özümü belə xəstəliyi tapım. Bu mənə lazımdır mı? Ən böyük ağrısı acısı da elə insanın özünə təsir edir. Valla, özdə o insanların, mən tanıyıram həyatda, elə həmkarlarımızdan da var. Bəzən onlar Instagram hesabında şəkil paylaşırlar. Mən onların şəkillərinə baxanda qorxuram. O qədər o nifrət agresiya, bu şəkillərə də belə baxırlar. Bir üzə verir, hə, şəkillərdə. Valla, şəkillərə də belə dayanırlar. Deyirəm ki, estağfurullah, insanın elə bir gözlərini... İnan ki, indi tamaşaçılar getdilər o səhifələrə, görüm o hansı şəkildir. Baxıram, deyirəm, Allah, bu insan o qədər belədir ki, şəkillərə də belə baxır. Deyirəm, bu görəsən o şəkildə özünə baxır ki, burada elə bir estağfurullah gözlərində cin oturur, nə oturur. O qədər insan... Negativləşir, təbii ki, insanın içinə vurur. Bəli, o qədər o pis niyyətli, pis fikirlər. İnsan, belə bir söz var, deyir, yaxşılıq deyil ki, əlimdən gəlməsin. Pisliyi eləməyə nə var ki? Pis düşünməkdən asad nə var? Onu heç fikirləşməyə ehtiyac yoxdur, ha, fikirləşəsən. Çox adam həzm edə bilmir yaxşı düşünməyə. Amma mənim üçün çox maraqlı olan tərəfi var ki... Tez qocalacaqsınız, eləməyin elə şeylə. Bax, məsləhət də var idi, tez qocalacaqsınız. 3000, 5000, 10000 qəbul etmədin, Nuriyo. Və... Yaxşı ki, belə deyədə, yaxşı ki, etməyib havayımanını verdi, ən azından sərf eləyir axı Damla xanıma. Amma söz verib mənə ki, yazacaq. Yox, indi mənim üçün maraqlı olan tərəf var. Damla üçün bir mahnı olacaqmı? Bunu bizə burada söz ver. Mən də bir söz alacağım Damladan. Aha. Bunu... Mahnı olmayacaq. Mahnından da əlavə, inşallah hər şey alınsa, düz çıxsa, İnşallah duyetimizi bəli, də təqdim eləyəcək sizə. Bax, mən bunun sözünü Damladan almaq istəyirdim. Mən onsuz da razıyam. Mən başa düşdüm ki, bunu söz almaq istəyirsiniz. Onu istəyirdim. Özün qabaqladı. Yetər ki, gözəl mahnı olsun. Mən gözəl bir layihəyə hər zaman açığam. Yetər ki, standart olmasın. Hamının oxuduğu, hamının oxuya biləcəyi və hamının bacardığı bir şey olmasın. Mən nəyi sevirəm? Bəzən mənə deyirlər ki, çox darıxırıq çamadan, kabus, tilsim, bu tip mahnılar. Deyirəm ki, valla zamanında onları da oxuyanda, o mahnıları da oxuyanda, deyirlər ki, bəs deyirdin ölərəm sən üçün, sevmişdim tərzi mahnılar, bugün amma onları istəyirsin. Zaman gələcəkdir, mənə deyəcəksiniz ki, üzərliyi istəyirik, bəs edər istəyirik. Nə yaxşı ki, dəyişirsiniz tez-tez və bu önəmlidir. Həqiqətən də Damlanı əvvəl görənlər yerlə göy qədər fərq var, inkişaf var, dəyişiklik var dedilər. Bu önəmli tərəfidir. Bunu başqa tərəfə də yozurlar ki, bunu niyə belə elədin, sən xəbərin var, sən janrını dəyişmirsən. Mən o insanlara izah elə bilmirəm ki, mən janrımı dəyişməmişəm. Fərqli janrda olan mahnılar ifa edirəm və bir ifaçının yaracılığı ilə ancaq popdan ibarət olmamalıdır. Bəli, rəngə rəngə olmalıdır, fərqli olmalıdır. Pop da oxu, caz da oxu, R&B da oxu, regi da oxu, trap da oxu. Bu sənin əlindədir yəni. Sənin səs imkanı buna cavab verirsə, ziksiyan, səhnə performansın, səsivin imkanları. Əgər bunu bacarmırsansa, öz dəstəxətində qal, heç kimə də müdaxilə eləmə. Bəli, bəli.